birinci sınıf 52. test. Burada toplama işaresi verilip, toplama işaresi var. Ve renkler var. 3 ve bu yaşıl renk 3'ün üzerine neçe geldikdə 10 edir. Yəni 3'ün üzerine. Bunun için 10'dan 3'ü çıxsaq 10 çıx 3 bərabərdir 7. Tapırıq ki yaşıl renk 7'ye bərabərdir. 10 ve buradan yine de kırmızı renkli ve 3. Yəni 3'ün üstüne neçe geldikdə 13 edir. Bunun için 13'dan 3'ü çıxsaq 10 edər. Deməli yaşıl renk 10'a bərabərdir. Burada sarı və qırmızı rəng 15 alınır topladıqda. Biz qırmızının 10 olduğunu bilirik. Onun üstünə neçə gəldikdə 15 edər. Bunun üçün 15-dən 10 çıxarıq, bərabər edər 5. Deməli sarı rəng 5-ə bərabərdir. Və bunları yazırıq. Qırmızı 10, yaşıl 7, sarı isə 5. 10-dan 7 çıxsaq 3, 3-ün üstünə 5 gəldikdə 8. Deməli doğru cavab 8, B bəndir.